Realdasız. Zəngilana, Zəngilanın ağalı kəndinə böyük qayıdışın 3-cü mərhələsi reallaşır. Belə ki 10 ailədən ibarət qrup birazdan buradan Bakıdan Zəngilan şəhərciyindən Ağalı kəndinə yola düşəcək. İstərdim bu barədə daha ətraflı məlumatı bizə qaçqınlara və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədr müavini Fuad Hüseynov versin. Xoş gördük Fuad müəllim. Hər birimizin gözümüz aydın olsun. Bütün xalqımızı, millətimizi təbrik edirəm. Azərbaycan xalqı, Azərbaycan milləti olaraq daha bir gözəl, əlamətdar, möhtəşəm, qürur verici gün yaşayırıq. Siz qeyd etdiniz kimi bugün Abşeron rayonu Masazır kəndində zəngilanlar üçün salınmış yaşayış kompleksindən artıq zəngilanımıza, zəngilanda ağıllı kənd konsepsiyası çərçivəsində salınmış ağalı kəndinə daha 20 ailənin bugün 10 və bir neçə gündən sonra daha 10 ümumilikdə 94 nəfərin qayıdışı və daimi məskunlaşdırılması nəzərdə tutulur. Bu əlbəttə ki Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən erməni faşizmi üzərində qazanılan tarixi zəfərin məntiqli davamıdır və möhtərəm Cənab Prezidentimizin artıq keçmişdə qalan münaqişənin həllinə dair həm hərbi siyasi yolla həllinə dair, həm də ki işğaldan azad olmuş ərazilərimizin bərpasına dair uğurlu siyasətin nəticəsidir. Bugün burada böyük bir izdiham yaranıb və 30 ilə yaxın həsrətlə gözlədikləri gün bugün artıq reallaşıb və iftixar edici hal ondan ibarət ki, bugün məhz o çərşənbəsi günü ikili bayramdır və arzu etmək istəyərdim ki, bizim doğma Şərqi Zəngəzur torpaqlarımızda, Qarabağ torpaqlarımızda ocaqlarımız heç vaxt sönməsin. Bir daha hər birinizi təbrik edirəm. Çox sağ olun, təşəkkür edirik. Qeyd edim ki, müsahibim qaçqınları və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədr müavini Fuad Hüseynov idi. Bəli, Fuad müəllimin də qeyd etdiyi kimi burada havanın soyuq olmasına baxmayaraq atmosfer çox yüksəkdir. İnsanlar çox sevinclidirlər. Ağalı kəndinin sakinləri sevinclidirlər. Mən istərdim bu məqamda Hüseynovlar ailəsinə yaxınlaşım. Onlar da öz sevinclərini bizimlə bölüşsünlər. Xoş gördük sizi. Xoş gördük. Sizi təbrik eləyirəm. Gözünüz aydın olsun. O çərşənbəniz də mübarək olsun. 30 il sonra siz çərşənbənizi öz doğma yurdunuzda keçirəcəksiniz inşallah. Necə hisslərdir bunlar? Bu elə bir hissdir ki, hissi dillə demək olmadı. O elə bir həyəcandır ki, onu yaşayan bilir. Yaşamayan bilə bilmir. Onu da dillə demək olmur. Axırıncı dəfə oradan çıxanda hansı bayramı qeyd eləmişdiniz? Yadınızdadırmı bu? Axırıncı dəfə 1993-cü ilin oktyabr ayında 29 çıxmışıq biz. O elə bir həyəcan şeydir ki, elə bir köşkün vəziyyətə biz çıxmışıq ki, onu heç kəs arzulamarıq biz. Biz gördüyümüz günləri heç kəs görməsin, heç bir Azərbaycan xalqı görməsin. Allah dövlətimizdən razı olsun. Şəhidlərimiz Allah rəhmət eləsin, ordumuzun canı sağ olsun, qazilərimiz sağ olsun. Bu həyəcanı yaşayasan biləsin. İndi şükürlər olsun, kəndə gedirik. İstəyirik ki, bütün ağal kəndi geçsin kəndə. Belə. Orayla bağlı nəsə planlarınız var. 30 ildir ki, düşünürdünüz ki, mən bunu etmək istəyirdim və artıq bunu edəcəksiniz. Nəsə belə bir planınız var mı? İnşallah indi oraya gedəndə baxarıq. Onu qabaqdan demək olmur. Yaşayarıq, görərik. Çox sağ olun, təşəkkür edirik. Bir daha gözünüz aydın olsun. Qeyd etdiyim kimi, Ağalı kəndinin sakinləri böyük əhval-ruhiyyə ilə yola düşməyə hazırlaşır. Artıq son hazırlıq işlərini görürlər. Mənimsə hələ ki çatdıracaqlarım bu qədər. Ən son məlumatlardan xəbərdar olmaq üçün realı izləməyə davam edin.